Fevralın 8-də Rusiya Federasiyasının prezidenti Vladimir Putin Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Vladimir Putin İlham Əliyevə prezident seçkilərində qələbəsi münasibətilə təbriklərini çatdırıb, ona Azərbaycanın inkişafı və xalqımızın firavanlığı naminə prezidentlik fəaliyyətində uğurlar arzulayıb. Prezident İlham Əliyev göstərilən diqqət və təbrikə görə Vladimir Putinə minnətdarlığını ifadə edib. Dövlət başçıları müttəfiqlik və strateji tərəfdaşlıq əlaqələrinin müxtə sahələrdə bundan sonra da inkişaf edəcəyinə əminliklərini bildiriblər. Əməkdaşlığın perspektivləri ilə bağlı məsələlər müzakirə edilib.